Bizim karifeler var, müğənni karifelerimiz var, güzel sənətkarlarımız var. Bizim Azərbaycanın belə deyək, mədəniyyəti güclü səviyyədə inkişaf edir, onun musiqisi inkişaf edir. Bizim Qara Qarayevlərimiz olub, bizim Şövkət Rəhbərovlarımız olubdu, bizim diğer Sara Qədimovalarımız olubdu. Ama bugün, üzr istəyirəm, səsi olmayan, nə bilim, bacarıqsız, ama forması, figurası olanlar düşüb ortaya adını qoyub ki, mən artistəm, əxlaqsızlıqla məşğullar. Bunların da hamısının sponsorları var. O sponsorlar Azərbaycanda vəzifədə oturan bəzi özünə hörmət etməyən məmurlardır. Çox təəssüf keçirəm mən. Bu günlərdə təsadüfi bir yerdə dostumuzun birinin ad günüydü, ora dəvət eləmişlər. Çox təəssüf ki, mən orada bizim məmurların birinin bir artistlə, bir belə deyək, adı belli olan, ictimaiyyətə olan artistin birindən restoranda oturup yiyip içir. Kimdir? Demeyeceğim ben bunu. Onun özü bilir. Önce o adam orada çok narahat oldu beni görenden sonra. Bilir ki ben, bunu tabii o bilirler ki ben ülke prezidentini hemen müdafiye etmişim, bu manadan müdafiye etmişim ki hala ondan yaxşısını biz tapa bilmirik. Yani ben bu meseleleri hansı yolun olsa dolayısıyla çatdırıram ve deyirəm ki ülkede bak bu devletin pulunu yiyen, ülkeni korrupsiya siyasına salan memurlar aparıp pullarını filan müğənni, adını müğənni qoyanlara verir. Müğənniyə 150 min verib maşın alırlar. Müğənniyə villalar tikdirirlər. Siz təsəvvür edin, öz ailəsini qoyur qıraqda, iki tane müğənni saxlayır. Üç tane müğənni saxlayır. Açıqlamanızda qeyd eləmişdik ki, adlarını açıqlayacağım. Adlarını açıqlayacağım, hələ zamanı var. Elə mənim, mənə elə gəlir ki, bu çıxışlarımdan sonra o müğənnilər, bəlkə o məmurlar, bu Azərbaycan tezdir. Ona görə mənə imkan verin, mən prezident seçkilərinə gedim və sizin böyük auditoriyalarda bu məsələlər hallansın və onlar tobalama desinlər. Əgər bugün bu müğənnilər çıxırlar, özünüz bir neçə gün bundan qabaq gördünüz, müğənninin bir nəri deyir ki, mən filan kəsi getdim, pasteldə tutdum, sonra gəlib televizordan bunun əlindən öpürsə, bu mənəviyyatsızlıqdır. Bunu bütün dünya baxır. Elə bilirlər ki, Azərbaycan xanımların hamısı, amma Azərbaycanda əxlaqlı, ləyaqətli Azərbaycan xanımlarımızın hamısı, bizim ana bacılarımız var. Bunların hamısına mən qurbanım. Bunlar öz övladlar, sizi kimi övladlar böyüdürlər. Bugün hərbidə çalışanlar, qəhrəman övladlar böyüdürlər. Mübariz Mənsumov kimi övladlar böyüdü və ortaya salıblar. Yəni bugünkü müğənnilər, bugün hər hansı bir məmurun milyonlarla pulunu əlindən alıb, aparıb, özünə bir villa tikdirirsə, gedib xaricdə eşrət, burada bununla oturur, gedir xaricdə neqirlə yatır. Burada bu məmurun, başı batmış bu məmurun pulunu alır, gedir o birisi tərəfdə erməni ilə oturup durur. Və bunların qeyrəti varmı? Yəni bunlar harunlaşıbdır. İndi bir sən ötürdü, baxırsan ki, paska ilə pullar çıxardılar, artistdir. Dünənki bir, belə deyək də, bir səviyyəsiz bir qızdır. Forması var, figurası var. Adını qoyub müğənni bir dənə nə bilim nə oxuyur. Deyir ki, mən artıq beləyim. O məmurun da başı batıbdır. Onun da gözəlliyinə inanır. Aparır ona paskalarla pul verir. Millət də deyir ki, bunun qonşusu bunu tanıyır bu artist kimliyini tanıyır. Bu hər halda kosmosda da yaşamır ki. Bu hər hansı bir kimisə evinin ətrafında bu qonşusu var bunun. Qonşu deyir, nə oldu bu? Dünənə qədər acından ölürdü. İndi bugün gəldi bunun altında ən böyük bahalı maşın. 2 mərtəbəli, 3 mərtəbəli villa, bunun bağı, bunların hamısı bilsən nədir, harınlaşmağın əlamətidir. Hamısı dövlətə olan xəyanətlərdir. Azərbaycanın bugünkü mədəniyyətinin başında duran insanı mən tanıyıram. Məsələn, biz komsomol yoldaşı olmuşuq. O bu sahələrdə çox böyük işlər görür. Amma nə eləməlidir ki, bunların hamısının güdəsi olur, hərəsində bir dənə axıran azad qovası deyil ki? Ona görə də bilsən, bu müğənnilər də Azərbaycanın xalqının milli mentalitetinə hörmət etməlidirlər. Azərbaycanın Azərbaycanlığına hörmət etməlidirlər. Bizim adət-ənələrimizə hörmət etməlidirlər. Biz televizora baxa bilmirik. Açıq çılpaq özlərini nümayiş belə deyək, görməmiş bəzi harınlaşmış məmurlar var. Onlara göstərməkdən ötəri lüt rüyan axşama tana saytlarda bəzi televiziya kanallarında özlərini reklam elətdilər. Da burada gücləri çatmayanda qaçırlar bizim qonşu Türkiyə. Mən sizi inandırım, mən Avropada da olmuşam. Mən belə biabırçılıq görməmişəm. Avropa dövlətlərində də belə şeylər yoxdur. İndi biz sən atarım, bunun hamısının qarşısını tək bir nəfər ala bilməz. Bunu prezident gedib bunlara, hamı deyir ki, prezident nə eləməlidir? Buna ictimaiyyət öz münasibətini bildirməlidir. O hakimiyyətdə millətin, xalqın qanını sorub Azərbaycanı o korrupsiya siyasına saldıran məmurların özləri cəzalanmalıdır. Və cəzalanırlar da, cəzalanacaqlar da
Ölkə başçısı bunların hamısına qarşı qəti tədbir görəcəkdir. Sadəcə lazımdır ki, biz ona kömək eləyək. Arxa duraq. Yoxsa ki, deməyək ki, gəlik dövlət çevrilişik. Həmin o məmur da elə onu istəyir də. Dövlət başçısının başı qarışsın, bu getsin, işrətdə olsun, restoranlarda keflərdə olsunlar, bağlarda keflərdə olsunlar və prerifdə, fasilədə həmin müğənni dəvət eləsin ki, saat 1-dən 2-yədə mənim arxa otağımda oturaq, çay içək, kofi içək, viski içək. Bax, bunlara qarşı bir xalq mübarizə aparmalıdır. Gəlin görək, bugün Rüstəm İbrahimbayov, hörmətli, dırnaq arası hörmətli kino rejissorumuz bu barədə bir söz deyirmi? Və yaxud da Qəmbərov isə bu barədə bir söz deyirmi? Onların burnundan gələcək. Onlara o məmurlardan aldıqları pulları aparıb onlara verilək, qəzetinizdə bizi bir abirə verin. Onlar da elə o, onların tayidir də, üzr istəyirəm. Də, onlar niyə gedib o məmurun otağında oturur? Qəmbərov isə prerifdə getsin otursun. Ya da Kərimə Vəli elə o yolun yolçusu getsin elə həmin məmurun prerifdə kabinetində otursun. Yəni budur, vəziyyət budur. Bunu da kim deməlidir? Heç kim demir. Məndən başqa bu gün görün, belə bir aktual, belə bir ciddi problemlərin üzərinə gedən ikinci bir siyasətçi varmı? Yoxdur. Hamısı deyir ki, hamı sözü. Biri deyir ki, filan kəs emosionaldır. Məsələn, mənim bir günlərdə çox böyük hörmətim var. Məsələn, Prezident Aparatının İctimai Siyasi Şöbəsi müdür Ələsənov. O bir açıqlama verir. Qadir hakimiyyətdə olan biri deyir ki, emosional, nəyə emosional? Əli Həsənov çox ağıllı, çox düzgün, çox məntiqli fikir irəli sürübdür. Düz sözləyən emosional olur. İndi gedib də gələr Hafiz Hacıyev emosiyaya qapılıb sözləri deyib. Bilsən, bu cür yanaşmalar qətiyyən mən rədd edirəm. Və bu Azərbaycanda kimsə özünü oda, suya, özünü məhv eləməli ki, Azərbaycan xalqı həqiqəti bilməlidir. İndi biz də elirik də, bu xalq da bizim qədrimizi bilər, bilər, bilməz də canı sağ olsun. Və budur məsələnin mahiyyəti.